heçkəsin şübhəsi olmasın ki, mən ömrümün bundan qalan hissəsini harda olursa olsun, yalnız və yalnız Azərbaycan Respublikasının müstəqil devlət kimi inkişaf etməsinə həsr edəcəm. Heydər Əliyev daxi şəxsiyyət, uzaq görən lider, cəsarətli insan idi. O öz həyatını doğma xalqına həsr etmişdir. O ağır çətin şəraitdə Heydər Əliyev Azərbaycanı o ağır vəziyyətdən çıxara bilmişdir, inkişaf yoluna qoya bilmişdir və 93-cü ildən başlayaraq Azərbaycan sözünün əsl mənasında bugünə qədər müstəqil həyat yaşayır.